Salam ağıllı ballar. Bizim bugünkü Azərbaycan dil dərsindən olan mövzumuz Azərbaycan-Türkiyə şeiri üzrə işdir. Ağıllı ballar, dərsimizdəki 45-ci səhifəni açırıq və mənimlə bərabər şeiri oxumağa başlayırıq. Azərbaycan-Türkiyə. Bir millətik, iki dövlət. Eyni arzu, eyni niyyət. Hər ikisi cümhuriyyət. Azərbaycan-Türkiyə. Bir ananın iki oğlu. Bir ağacın iki qolu. O da ulu, bu da ulu. Azərbaycan, Türkiyə. Ana yurtda yuva qurdum. Ata yurda könül verdim. Ana yurdum, ata yurdum. Azərbaycan, Türkiyə. Birdir bizim hər halımız. Diləyimiz, amalımız, bayraqlarda hilalımız. Azərbaycan, Türkiyə. Dinimiz bir, dilimiz bir. Ayımız bir, ilimiz bir. Eşkimiz bir, yurdumuz bir. Azərbaycan, Türkiyə. Ağıllı ballar, 5 bənddən ibarət olan bu şeirin müəllifi Bəxtiyar Vahabzadədir. Və gördüyünüz kimi, 5 bənddə, hər bənddə 4 misra var və o misralardan 3-ü eyni qafiyələnir, yəni 1-dir. 4-cü misra isə hər bənddə eyni təkrarlanır. Və mətnin, yəni bu şeirin məzmununa gəlincə isə məzmunda Azərbaycanla Türkiyənin həm bir millət, iki dövlət olmasından danışılır. Eyni zamanda hər bir sferada, hər bir sahədə bir-birimizə dəstək olmağımız haqqında məlumat verilir. Bu mətnin, yəni şeirin məzmunudur. Şeirin ideyasını müəyyənləşdirmək isə artıq sizin öhdənizə düşəcək. Gəlin, indi şeirdə olan bəzi sözlərin mənalarının izahına baxaq. Bunun üçün birinci tapşırığın şərtini oxumaq lazımdır. İzahlı lüğətdən istifadə edərək cümhuriyyət və hilal sözlərinin mənasını açıqlayın. Mən artıq cümhuriyyət və hilal sözlərini burada qeyd eləmişəm, amma lüğətdən onun mənasını tapmaq və müəyyənləşdirməyə isə sizinlə bərabər edəcəm. Bunun üçün mən izahlı lüğəti əlimə götürürəm və sizinlə bərabər həmin sözlərin izahına nəzər salırıq. Ağlı ballar, gördüyünüz kimi artıq izahlı lüğət mənim əlimdədir və mən cümhuriyyət sözünün mənasını açıqlamağa çalışacağım. Cümhuriyyət sözü bilirsiniz ki, C hərfi ilə başlayır və həmin C hərfini tapmaq üçün təbii ki, lüğətin ön hissəsinə baxmaq lazımdır. Çünki əlifba sırasında C hərfi öndə gəlir. Mən artıq C hərfini müəyyənləşdirdim və Ü saiti isə əlifba sırasında sonlara doğru olduğuna görə biz təbii ki, həmin söz sırasında, yəni əlifbada sonlara doğru baxacaq. Budur, mən cümhuriyyət sözünü artıq seçmişəm və onun mənasını sizin üçün oxumaq istəyirəm. Cümhuriyyət seçkili xalq dövlət idarə formasıdır, demokratik hakimiyyətdir. Ağlı ballar, həm Türkiyə, həm də Azərbaycan bir cümhuriyyətdir. Yəni, hər iki dövlət xalq tərəfindən seçilmiş hakimiyyət orqanı tərəfindən idarə olunur. Bu qədər uşaqlar, indi isə bizim növbəti sözümüzün mənası hilal sözüdür, o sözü tapmaq istəyirik. H hərfi də əlifba sırasında önlərə doğrudur, yəni sona baxmağa ehtiyac yoxdur. Mən artıq öncənə bunu müəyyənləşdirdiyimə görə birbaşa onun yerini müəyyən edə bilirəm. Hilal sözünü tapdım, hilal bir neçə günlük ay, ay para deməkdir. Bilirsiniz ki, həm Azərbaycan, həm də Türkiyə bayrağında aypara və ulduz təsvir olunmuşdur. Oradakı ayparaya hilal deyə xitab edib bizim şairimiz. Bu qədər uşaqlar, biz artıq cümhuriyyət və hilal sözlərini izahlı lüğətdən mənalarını tapdıq. İndi isə ikinci tapşırığa nəzər salaq. İkinci tapşırıqda isə məntiqi ardıcılığı tamamlamaq bizdən istənilir. Məntiqi ardıcılığı tamamlamaq üçün isə əvvəl buradakı sözlərə baxırıq. Dilək və ama. Uşaqlar, siz dilək sözünün nə məna kəsb etdiyini artıq bilirsiniz, çünki 4-cü sinifdə oxuyursunuz və 4-cü sinifə qədər bu sözlə artıq tanış olmuşsunuz. Amma amal sözünü bilməyə bilərsiniz. Biz amal sözünü hal-hazırda izahlı lüğətdə mənasını araşdırmağa çalışacaq və dilək sözü ilə nə qədər əlaqəli olduğunu müəyyən edəcəyik. Gəlin, A hərfinə doğru vərəqləyək və budur, amal sözünü müəyyən elədik. Amal, məqsəd, arzu, dilək, əməl mənasında işlənir. Deməli, amal sözü də dilək sözü ilə yaxın mənalı sözdür. Və burada belə görünür ki, biz dilək, amal, məntiq ardıcılığı davam elətdirsək, bura arzu, istək sözlərini də yaza bilərik. Mən bir söz cəmi yazacağım. Bura arzu. Əgər davam elətdirmək istənilərsə, o zaman istək sözündə əlavə etmək olar. Çünki onların dördü də
eyni məna kəsb edir, yaxın mənalı sözlər. Gəlin biz növbəti tapşırığa nəzər salaq. Növbəti tapşırıqda isə uşaqlar bizdən qəhrəmancasına, tez, irəli, dünən, cəld sözlərini cümlədə işlətmək, onların sualını müəyyən etmək və aid olduqları nitq səsini müəyyən etmək tapşırılır. Uşaqlar, bunun üçün mən artıq sözlərdən birinə dair cümləni yazmışam. İndi həmin cümləni lövhədə əks etdirəcəm. Gəlin, həmin cümlədə olan bütün sözlərə sual verək. Daha sonra isə bizə lazım olan qəhrəmancasına sözünü, sualını müəyyənləşdirək və onun aid olduğu nitq səsini tapaq. Bunun üçün mən bir-bir bütün cümlə üzvlərinə və nitq səslərinə sual verəcəyim. Gəlin, baxaq. İgid oğullarımız cəbhədə qəhrəmancasına döyüşür. Nə edir döyüşür? Biz artıq burada sual verdik. Nə edir? Mən hər birinin sualını yanında yazmağa çalışacağım. Sadəcə olaraq. Kim döyüşür oğullarımız? Necə oğullarımız? İgid oğullarımız? Harada döyüşür? Cəbhədə. Necə döyüşür? Qəhrəmancasına döyüşür. Uşaqlar, gördüyünüz kimi bizə lazım olan söz qəhrəmancasına sözü idi və biz onun sualını müəyyən elədik. Onun sualı necədir? Qəhrəmancasına necə? İndi isə gəlin, onun aid olduğu nitq səsini müəyyənləşdirək. Nitq səsini müəyyənləşdirmək üçün isə sual verərkən hansı sözdən istifadə elədiyimə diqqət yetirməyinizi istəyirəm. Necə döyüşür? Qəhrəmancasına döyüşür. Deməli, mən qəhrəmancasına sözünün döyüşür sözünə aid olduğunu artıq sual vasitəsilə sizə bildirdim. Burada qəhrəmancasına sözü feillə, yəni hərəkət bildirən sözə aiddir. Feillə bağlıdır. Deməli, qəhrəmancasına sözünün sualı necə, aid olduğu nitq səsi isə feildir. O döyüşür sözünə aiddir. Yadınızda çıxalıbalılar, biz bundan əvvəlki dərsimizdə həm zərf haqqında məlumat əldə eləmişdik, həm də zərfin suallarından danışmışdıq. Və yadınızdadırsa, orada bildirmişdik ki, necə sualına cavab verən təkcə zərf deyil, eyni zamanda sifət də ola bilər. Biz sifətlə zərfi bir-birinə nə ilə fərqləndirirdik? Yalnız onların aid olduğu nitq səsi ilə. Deməli, biz burada necə sualına cavab verən sözün, hərəkət bildirən sözə aid olduğunu bildiyimiz üçün bu sözün zərf olduğunu bir daha özümüz üçün təsdiqləyirik və yazırıq. Bu, qəhrəmancasına sözü, zərfdir. Eyni zamanda tez, irəli, dünən, cəhd sözlərdir həmçinin zərfdir və siz onları cümlədə işlətməklə həm suallarını müəyyən edəcəksiniz, həm də aid olduğu nitq səsini tapacaqsınız. Bu qədər ağıllı ballar. Bu tapşırığın davamını artıq mən sizə tapşıracağım. Siz tapşırığı tamamlayacaqsınız. İndi isə gəlin növbəti tapşırığımıza keçək. Daha doğrusu növbəti mətn üzrə işimizə başlayaq. Yadınızda isə biz bundan əvvəlki dərslərimizdə, yəni həm Hikmət Xəzinəsi, həm də Heydər Əliyevin Kəlamları adlı mətnlərin hər ikisində hikmətli sözlərlə tanış olmuşduq. Yəni, orada müxtəlif şəxslərin dilindən deyilən kəlamlarla, eyni zamanda bizim şifahi, yəni dildən dilə keçən hikmətli kəlamlarımızla tanış olmuşduq və onları bir-birindən fərqləndirməyə çalışmışdıq. Hətta onların mənalarını şərh etmişdik. Bugün isə həmin sözləri biz adlandırmağa çalışacaq, yəni o sözlər necə adlanır və sözlərin bir-birindən, ifadələrin bir-birindən fərqini öyrənməyə çalışacaq. Yadınızda saxlayın, əgər hər hansı bir sözlər, hikmətli sözlər dildən dilə keçirsə və onların müəllifi yoxdursa, onlar atalar sözləri adlanır. Amma əgər müəllifi olan hikmətli kəlamlardan danışırıqsa, onlar artıq aforizmlər adlanır. Onlar atalar sözü adlana bilməz. Hal-hazırda oxuyacağım mətində isə bu haqda məlumat verilib. Diqqətli olun, daha sonra siz atalar sözü ilə aforizmlərin bir-birindən oxşar və yaxud fərqli cəhətlərini müəyyənləşdirməyə çalışacaqsınız. Diqqətli olun, mən mətni oxumağa başlayıram. Qanadlı sözlər. Söz də canlıdır. Doğulur, yaşayır, dünyanı gəzir. Bəzi sözlər doğulan kimi uçub aləmi dolaşır, dildən dilə düşür. Bunlar qanadlı sözlərdir. Bu sözlərin başqa canlılardan bir fərqi var. Onlar heç zaman ölmür. Özü də yaşayır, onu yaradan insanı da yaşadır. Belə kəlamlar aforizmlər adlanır.
Aforizmlər həcmcə kiçik, mənaca dərin olur. Laf atalar sözləri kimi. Lakin atalar sözlərinin müəllifi məlum olmur. Aforizmlər isə məşhur müdrik şəxslərin söylədikləri maraqlı, nəsihətamiz fikirlərdir. Məsələn, müdriklərimizin vətən haqqında dediklərinə diqqət edək. Vətən borclu deyil, biz borcluyuq vətənə. Bəxtiyar Vahabzadə. Ayrılan qüvvələr birləşməlidir. Vətən bir torpaqda yerləşməlidir. Səməd Vurğun. Vətən mənə oğul desə nə dərdim? Mamır olub qayasında bitərdim. Məmməd Araz. Ağlı balalar, biz bu mətndə aforizmlərin atalar sözündən fərqli və oxşar tərəflərini görmüş olduq. İndi isə mən sizə bir neçə atalar sözünü oxumaq istəyirəm. Gəlin onu birlikdə oxuyaq. Atalar sözləri. Doğruya zaval yoxdur, çəksələr də min dara. Uşaqlar, buradakı dar sözü geniş dar mənasında yox, dar sözü çətin mənasında işlənmişdir. Yəni, onunla çətinliyə çəksələr də doğruya heç vaxt zaval yoxdur. Doğru ilə həmişə doğruluğunu sübut edir. Halva halva deməklə ağız şirin olmaz. Bilməmək eyib deyil, soruşmamaq eyibdir. Uşaqlar, gördüyünüz kimi mən 3 atalar sözünü oxudum və indi isə mən aforizmləri sizin üçün səsləndirmək istəyirəm. Aforizmlər isə belədir. Nöqsansız dost axtaran dostsuz qalar. Həsən bəy Zərdabi. Həqiqətləri qorumaqdan çəkinməyin. Mustafa Kemal Atatürk. Elm öyrənmək heç vaxt gec deyil. İbn Sina. Uşaqlar, gördüyünüz kimi ilk baxışda atalar sözlərini aforizmdən fərqləndirən əsas xüsusiyyət onların müəlliflərinin olmasıdır. Gördüyünüz kimi atalar sözündə heç bir müəllif yoxdur. Amma aforizmlərdə isə hər bir aforizmin sonunda onun müəllifi qeyd olunmuşdur. Deməli, atalar sözlərini aforizmdən fərqləndirən əsas xüsusiyyət müəlliflərinin birinin olub, digərinin isə olmamasıdır. Amma onların oxşar cəhətləri isə hər ikisinin dərin məna kəsb etməsidir və hər ikisinin müdrik kəlamlardan ibarət olmasıdır. Beləsə, siz mətn üzrə iş dəftərinizdə, dinləmə mətnləri üzrə iş bölməsində belə bir Venn diaqramı çəkirsiniz. Bir tərəfdə atalar sözləri, digər tərəfdə isə aforizmlər yazırsınız və onların oxşar və fərqli cəhətlərini bu dairələrin içərisində yazmaqla müəyyən edirsiniz. İndi isə uşaqlar, dərs bitdikdən sonra sizin edəcəyiniz tapşırıqlara nəzər salmalıyıq. Həmin tapşırıqlar hansılardır? Birinci, səhifə 45-də çalışma 3-ü yerinə yetirəcəksiniz. Uşaqlar, çalışma 3-ü elə mən dərsimizin əvvəlində də bildirdim, şeirin ideyasının müəyyən olunması ilə bağlıdır. Siz oxuduğumuz şeirin ideyasını müəyyən edəcəksiniz və çalışma 4-ü tamamlamaq lazımdır. Çalışma 4-ü isə zərflə, yəni bizim dil qaydamızla əlaqədar idi. Mən orada olan sözlərdən birinə aid nümunə çəkmişdim. Həmin nümunəyə əsasən digər sözləri, digər 4 sözü isə artıq siz müəyyənləşdirəcəksiniz, onları cümlədə işlədəcəksiniz və eyni zamanda aid olduğu nitq səsini müəyyən edəcəksiniz. İkinci tapşırığım isə vətən uğrunda ölən varsa vətəndir. Mithət Kemal Kuntayın bu aforizmini şərh edəcəksiniz. Ağlı ballar, yadınızdadırsa bizim bundan əvvəlki dərsimizdə stat və şərh iki hissədən ibarət bir cədvəldə tanış olmuşduq. Və həmin cədvələ əsasən siz bu aforizmi stat bölməsində yazmalı, şərh bölməsində isə onun izahını verməlisiniz. Amma yadınızda saxlayın. Əgər hər hansısa bir fikrin şərh olunmasını sizdən istəyirlərsə, bu yalnız izahla kifayətlənməmək lazımdır. Burada həmçinin həmin fikrə öz münasibətinizi də bildirməlisiniz. Şərh bundan ibarətdir. Yəni, həmin fikri həm izah edirsiniz, həm də ona münasibətinizi bildirirsiniz. Və sonda bayrağın mətnini oxumaq, yəni növbəti dərsə hazırlaşmaq. Təbii ki, biz həm dərslərimizi öyrənirik, həm də eyni zamanda koronavirus təhlükəsindən qorunmağın yolları ilə tanış olmalıyıq. Siz artıq onlarla tanışsınız və bir daha təkrara ehtiyac var. Mən o fikirləri bir daha sizin üçün təkrar etmək istəyirəm. Gəlin, maskadan daim istifadə edək, digər şəxslərlə ara məsafəni qoruyaq və eyni zamanda əllərimizi sabun, suyla və dezinfeksiya edici maddələrlə yuyaq. Belə olduqda həm özümüzü, həm də ətrafımızdakiləri bu virusdan qorumuş oluruq. Sağ olun! Sağlam olun, növbəti dərslərdə görüşənə qədər. Salam, əziz uşaqlar. Bugün biz sizinlə dərsliyimizin 29-cu səhifəsindəki ümumiləşdirici tapşırıqlar üzərində işləyəcəyik.
Bu tapşırıqlardan bir neçəsini sizinlə birlikdə həll edəcəyik. Gəlin, vaxt itirmədən ilk tapşırığımıza başlayaq. İlk tapşırıq üçüncü tapşırıq olacaq. Belə ki, bundan öncəki tapşırıqların həlli ilə artıq öncəki dərslərimizdə tanış olmuşduq. Aşağıdakı bərabərliklərdən hansılar doğru deyil? Fikrinizi yazılı hesablamalar aparmadan söyləyin. Bu zaman hansı qaydalar sizə kömək edir? İlk ifadəyə fikir verək. Fikir versəniz, bərabərliyin hər iki tərəfində çıxma əməli verilmişdir. Və bu çıxma əməlindəki komponentlərə diqqətlə nəzər yetirək. Birinci ifadədəki azalan 4235, digər ifadədəki azalan isə 4335-ə bərabərdir. Əgər diqqət etsəniz, bu ədədlərdə fərqli olan mərtəbə vahidi yüzlük mərtəbəsidir. Belə ki, burada 2-yə bərabərdir, burada isə 3-ə bərabərdir. Bu deməkdir ki, 4335, 4235-dən 100 vahid çoxdur. Gəlin, indi çıxılanlara baxaq. Birinci ifadədəki çıxılan 3475-ə, digər ifadədəki çıxılan isə 3575-ə bərabərdir. Əgər fikir versəniz, bu ədədlərində yüzlük mərtəbə vahidlərinin sayında artım olmuşdur. Bu deməkdir ki, çıxılanların da, yəni 3575 ədədi 3475-dən 100 vahid artıqdır. Artıq buradan belə bir nəticəyə gələ bilərik ki, ikinci ifadənin həm azalanı, həm də çıxılanı 100 vahid artırılmışdır. Sizcə belə olduğu halda bu ifadə doğrudurmu? Əgər xatırlayırsınızsa, biz şifahi hesablama növlərini keçəndə qeyd etmişdik ki, çıxılanı neçə vahid artırırıqsa, azalanı da o qədər artırmaq lazımdır ki, fərqdə dəyişiklik olmasın. Bu deməkdir ki, biz də bu ifadədə həm azalanı, həm çıxılanı 100 vahid artırmışıq. Deməli, alınan fərqlərdə heç bir dəyişiklik olmayacaq. Gəlin, nəticənin doğruluğunu yoxlayaq. Bəli, bu bərabərlik doğrudur. Gəlin, ikinci bərabərliyə baxaq. 48 vurulsun 2 bərabərdir, 24 vurulsun 6. Bərabərliyin hər iki tərəfində hasillər yerləşdirilibdir. Komponentlərə diqqətlə baxaq. Birinci komponent 48-ə bərabərdir, digər ifadənin isə ilk komponenti, yəni ilk vuruğu 24-ə bərabərdir. Nə müşahidə etdik uşaqlar? İlk vuruq 2 dəfə azaldılıb. Gəlin ikinci vuruğa baxaq. Birinci ifadədə bu 2-yə bərabərdir, ikinci ifadədə isə bu 6-ya bərabərdir. Fikir versəniz, vuruqlardan biri 2 dəfə azaldığı halda, digər vuruğu isə 3 dəfə artırılmışdır. Sizcə belə olduğu halda bu ifadə doğru ola bilərmi? Əgər vurğulardan digəri də 2 dəfə artırılsaydı, o zaman bax bu ifadə də doğru olardı. Lakin baxdığımız halda vurğulardan biri 2 dəfə azaldığı halda digər vuruq əksinə 3 dəfə artırılmışdır. Bu isə bərabərliyin doğru olmayacağını xəbər verir. Gəlin, nəticənin doğruluğunu yoxlayaq. Həqiqətən də bu bərabərlik doğru deyil. İndi isə növbəti bir ifadəyə də baxaq. Burada isə bərabərliyin hər iki tərəfində toplama əməli ifadələr yazılmışdır. Gəlin, həmin komponentlərə diqqətlə nəzər yetirək. Birinci ifadənin komponentlərinə baxaq. Belə ki, ilk toplananda onluq mərtəbə vahidinin sayı 6 olduğu halda, digər toplananda bu 5-ə bərabərdir. Bu deməkdir ki, ikinci ifadənin toplananı 10 vahid azaldılmışdır. İndi isə gəlin ikinci toplanana baxaq. İlk ifadənin toplananı 5200-ə bərabərdir, ikinci ifadənin toplananı isə 5210-a bərabərdir. Artıq buradan yəqin ki, müşahidə etdiniz, ikinci toplanan birinci ifadədəki toplananından 10 vahid artırılmışdır. Gəlin fikrimizi yekunlaşdıraq. İlk toplanan 10 vahid azaldılmış, əksinə isə ikinci toplanan 10 vahid artırılmışdır. Sizcə belə olduğu halda bu bərabərlik doğrudurmu? Əlbəttə doğrudur. Bir toplananı azaldığımız halda azaldılan miqdarda ikinci toplananı artırmış olmuşuq. Gəlin, nəticənin doğruluğunu yoxlayaq. Həqiqətən də bu bərabərlik doğrudur.
İndi isə gəlin bu halı bölmə əməlində də müşahidə edək. Komponentlərə diqqətlə baxaq. Bölünən 24-ə bərabərdir. İkinci ifadədə isə bölünən 48-ə bərabərdir. Sizcə burada nə baş vermişdir? Yəqin ki, artıq bildiniz. İkinci bölünən birincidən 2 dəfə artmışdır. İndi gəlin bölənə baxaq. Birinci ifadənin böləni 4-ə, ikinci ifadənin böləni isə 8-ə bərabərdir. Həm bölünən, həm də bölən 2 dəfə artırılmışdır. Bu o deməkdir ki, bərabərliyin hər iki tərəfində dayanan ifadələrin cavabı eyni olacaqdır. Deməli, bu bərabərlik doğrudur. Gəlin, nəticənin doğruluğunu yoxlayaq. Həqiqətən də bu bərabərlik doğrudur. Bu deyilənlərdən belə nəticəyə gəlmək olar ki, çıxma və bölmə əməllərində hər iki komponent eyni sayda artırılmalıdır ki, nəticədə dəyişiklik olmasın. Lakin, vurma və toplama əməllərində isə biraz bu fərqlidir. Belə ki, əgər komponentlərdən birini nə qədər artırırıqsa, digər komponenti o qədər azaltmalıyıq ki, nəticədə dəyişiklik olmasın. Toplama əməli ilə bağlı artıq biz bir nümunə yerinə yetirmişik, digər nümunəni isə siz özünü sərbəst yerinə yetirərsiniz. Gəlin, vaxt itirmədən bir başqa tapşırıq nümunəsinə də baxaq. Məktəbin 90 illik yubiley tədbirində iştirak edəcək qonaqlara 320 ədəd 1 nəfərlik və 560 ədəd 2 nəfərlik dəvətnamə göndərildi. Tədbirə neçə qonaq dəvət olundu? Gəlin, məsələni bildiyimiz məsələ həlli addımlarına uyğun həll etməyə çalışaq. İlk addımda biz həmişə məsələni oxuyub anlamağa çalışırdıq. Bu mərhələdə məsələdə verilənlər haqqında və nəyi tapacağımızı müəyyən etməyə çalışırdıq. Gəlin, baxaq, məsələdə bizə nə məlumdur? Məktəbin 90 illik yubiley tədbiri keçiriləcək və bu tədbirə qonaqlar dəvət olunub. Qonaqlar 320 ədəd 1 nəfərlik və 560 ədəd 2 nəfərlik dəvətnamələr vasitəsilə dəvət edilibdir. Məsələdə tədbirə neçə qonaq dəvət olunduğunu tapmaq tələb olunur. Gəlin məsələnin ikinci həlli addımına keçək. İkinci addımda, yəni plan mərhələsində biz məsələnin necə həll edəcəyimiz haqqında düşünürük. Fikir versəniz, məsələdə bizdən bütün qonaqlarının sayını tapmaq tələb olunur. Və bu qonaqların sayını tapmaq üçün biz əvvəlcə 560 ədəd 2 nəfərlik dəvətnamələrin vasitəsilə tədbirə gələcək qonaqların sayını müəyyən etməliyik. Bu isə 560-ın 2 qatını tapmaq deməkdir. Daha sonra isə həmin tapdığımız ədədin üzərinə 320 ədəd 1 nəfərlik qonaqlara verilən bilet sayını da əlavə etsək, ümumi qonaqların sayını tapmış olacaq. Gəlin, məsələnin həlli addımına keçək. Məsələni həll etmək üçün müvafiq hesab əməlini seçməliyik. Təbii ki, ilk addımda 2 nəfərlik dəvətnamə ilə tədbirdə iştirak edəcək qonaqların sayını tapmalıyıq. Bunun üçün 560-ın 2 qatını tapacaq. Bu isə 1120 nəfərə bərabər olacaq. Daha sonra isə biz tədbirə dəvət olunan ümumi qonaqların sayını tapmalıyıq. Bunun üçün isə artıq tapdığımız 1120 nəfərin üzərinə 1 nəfərlik dəvətnamələrin sayını, yəni 320-ni əlavə eləyəcək. Bu isə 1440 nəfərə bərabər olacaq. Beləliklə, cavab tədbirə cəmi 1440 qonaq dəvət olunmuşdur. Gəlin, cavabın doğruluğunu yoxlayaq. Tapdığımız ədədləri məsələnin şərtinə daxil edək və nəticənin doğru olub-olmadığını yoxlayaq. Artıq qeyd etdik ki, tədbirə 1440 nəfər qonaq dəvət olunub. Əgər bu qonaqların sayından 2 nəfərlik dəvətnamə ilə gələn qonaqların sayını çıxsa, o zaman 1 nəfərlik dəvətnamələrin sayını tapmış olacaq. Bu isə 320-yə bərabər olacaq. Və yaxud əksinə, ümumi qonaqların sayından 320-ni çıxdıqda,
alınan ədəd bizə 560 ədəd 2 nəfərlik dəvətnamə ilə gələn qonaqların sayını verəcəkdir. Hansı ki, bu qonaqların sayını da 2 yerə böldükdə 2 nəfərlik dəvətnamələrin sayını almış olarıq. Beləliklə, məsələ düzgün həll olunmuşdur. Gəlin, həmin səhifədə yerləşən bir başqa tapşırıq nümunəsinə də baxaq. Dərsliyimizdə yerləşən 5-ci tapşırığın şərti ilə tanış olaq. Yəqin ki, gördüyünüz bu şəkillərdən artıq Azərbaycanın görkəmli şairlərini tanımış oldunuz. Onların şiirlərini əminəm ki, sevə-sevə oxuyursunuz. Burada Azərbaycanın görkəmli şairlərinin doğum tarixlərinə görə bir neçə tapşırıq nümunəsi verilmişdir. Bu tapşırıqlardan birini sizinlə birlikdə həll edəcəyəm, digərlərini isə özünüz sərbəst həll edərsiniz. Mirzə Ələkbər Sabirin 70 illik yubileyi olanda Abdullah Şaiqin neçə yaşı var idi? Abdullah Şaiqin yaşını tapmaq üçün biz əvvəlcə Mirzə Ələkbər Sabirin gərək 70 illik yubileyinin nə zaman keçirildiyini müəyyən edək. Beləliklə, ilk addımda Mirzə Ələkbər Sabirin 70 illik yubileyinin keçirilməsini tapacaq. Bunu tapmaq üçün isə təbii ki, onun doğum tarixinin üzərinə 70 ili əlavə etməliyik. Gəlin, həmin əməli yerinə yetirək, belə ki, 1862 üzərinə gələk 70 bərabərdir 1932-ci il. Deməli, 1932-ci ildə Mirzə Ələkbər Sabirin 70 illik yubileyi keçirilmişdir. İndi gəlin, həmin ildə Abdullah Şaiqin neçə yaşının olduğunu tapaq. Təbii ki, Abdullah Şaiq əgər 1881-ci ildə anadan olmuşsa və həmin ildən ta ki 1932-ci ilə qədər keçən bir dövrü tapmalıyıq. Bunun üçün yəqin ki, artıq nə edəcəyimizi müəyyən etdiniz. Biz 1932-ci ildən Abdullah Şaiqin doğum tarixini çıxmalıyıq və nəticədə Abdullah Şaiqinin 51 yaşının olduğunu tapmış olacaq. Bax belə uşaqlar, bugünkü dərsimiz bu tapşırıqla sona yetdi. Sağ olun, salamat qalın, verilən tapşırıqları yerinə yetirməyi unutmayın. Salam uşaqlar, bugünlər mən istəyirəm biraz keçmişə qayıdaq, bizim qədim adət ənənələrimizdən danışaq. Qədim dövrdə, ibtidai dövrə getsək, insanlar ovlayırdılar. Sonra müxtəlif dekorativ tətbiqi sənət nümunələri yaradırdılar. Yəni, gildən qablar yaradırdılar, müxtəlif aksesuarlar yaradırdılar. Amma inkişaf elədikcə insan başlayır əkin-biçinlə məşğul olmağa. Və hər il əkin-biçinlə məşğul olma vaxtı bir mərasimə dönürdü, bir bayrama dönürdü insanlar üçün. Çünki onlar arzu edirdilər ki, Allahdan onlara minbit il versin, onların əkdikləri bitkilər yaxşı cücərsin, onlara bol məhsul versin. Buna görə də hər dəfə torpaq əkininə başlamamış, onlar bir bayram formasında, bir mərasim formasında bunu qeyd edirdilər. Bunun üçün əsasən tonqallar yandırılırdı və insanlar ətrafında yallı gedirdilər. Yallı bizim qaya üstü rəsimlərimizdə belə təsvir olunmuşdu. Bilirik ki, bu bizim ta qədim zamanlarımızdan, ulu babalarımızdan gələn bir rəqsdir. Yallılar da fərqlənir Azərbaycanın müxtəlif zonalarında, amma ki, qədim zamanlarda Şum deyilən bayram var idi, yəni Şuma başlayanda, əkinə başlayanda, mən dediyim kimi bayaq, insanlar belə rəqslər edirdilər. Bu rəqsləri qaya üstü rəsimlərdə primitiv formada təsvir olunub. Gördüyünüz kimi insanın silueti görsənir, amma ki, tam dəqiqliyi olmasa belə biz hiss edirik ki, orada bayram edir insanlar, sevinir. Gördüyünüz kimi, Qobustan qayalarında olan rəsimlər və həmçinin də Azərbaycan rəqqaslarının etdiyi yallıları mən sizə göstərmək istərdim. Uşaqlar, bugünlər mən istərdim ki, bir halay təsvir edək sizdən, yəni yallı oynayan insanları. Bunun üçün isə biz bugünlər ayrı bir üsula əl atacaq, rəsmi yox, applikasiya ilə,
yəni kağızdan kəsərək yallını təsvir edəcəyik. Kitabda da bundan bir nümunə var, mən isə onu necə eləmək qaydasını sizə göstərəcəyəm. Uşaqlar, bizə bu halayı düzəltmək üçün bir kağız lazım olacaq. Kağız mən A3 format götürmüşəm, amma çalışın çox qalın olmasın, çünki bunu kəsmək çətin olacaq sizə. Sonra rəngli boyalar lazımdır, bir fırça lazımdır və qayçı lazımdır. Deməli, nəyin yerəm halayı düzəltmək üçün? Bir qarmon formasında kağızı qatlayıram əvvəlcə. Yəni, elə qatlayın ki, çox nazik olmasın. Çünki onun daxili hissəsində insan təsvir edəcəyəm. Fikir verdiyiniz kimi qatladım. İndi isə, baxın, indi isə əks tərəfə yenə də qatlayıram. Çalışın, kənar hissədən düz olsun. Gördüyünüz kimi yenə də əks tərəfə qatlayıram. Qızlar adətən yayda yelpik düzəldəndə bu üsuldan istifadə edirlər. Amma orada nazik qatlamaq lazım olur. Və artıq gördüyünüz kimi hazır olandan sonra bizim qarmon formasında kağızımız başlayıram. Bir tərəfində bir insan forması çəkməyə. İnsan forması çəkəndə çalışacağım ki, onu biraz milli geyimlər formasında təsvir edeyim. Əvvəlcə mən sadə qələmdən çəkirəm, sonra sizin üçün markerdən üzərinə gedəcəyim ki, siz onu uzaqdan görəsiniz. Deməli, əsas odur ki, əllər açıq formada təsvir olunsun və bir-birinə bağlansın əllər. İndi isə markerdən üzərindən gedib sizə göstərmək istəyirəm ki, necə təsvir edirəm. Artıq baxa bilərsiniz uşaqlar. Markerdən üzərindən getdim və başlayıram kəsməyə. Kəsəndə əsas şərtim nədir? Xahiş edirəm, diqqətli olasınız. Əsas şərtim bu iki əllər olan hissəyə toxunmamaqdır. Yəni, bu hissəni qətiyyən kəsmək olmaz. Onlar insanları bir-birinə calayan məhz bu əllər olacaq. Ona görə buradan diqqətli olun. Yəni, fikir verin, yandan kəsirəm və bu tərəfdən kəsirəm. Amma en tərəfə əl vurmuram. Belə yavaş-yavaş artıq hissələri kəsib çıxardıram. Baxın, uşaqlar necə edirəm və mən edən kimi siz də təkrar edin. Qayçı iti olsa daha gözəl kəsər və heç bir problemsiz bu işinizi həll edərsiniz. Gördüyünüz kimi baş yerində qalır, qolların yan hissəsi kəsilmir və sonra keçirəm kənar hissələrə. Və tamamilə kəsirəm, bunu çıxardıram. Mən əvvəldən hazır elədiyim artıq formamı sizə göstərə bilərəm. Bunu artıq hazır eləmişəm. Yəni, halay təsvir etmək üçün bizə dairəvi formada deməli, insanları qoymaq lazımdır. Ondan sonra kağız ya karton götürərək halayımızı üzərinə qoyuruq və başlayırıq onu rəngləməyə. Bunun üçün bizə su lazımdır. Quaş və yaxud akvarel boyalardan istifadə edə bilərsiniz. Əgər yoxunuzdursa akvarel boya, onda qələmlərdən istifadə edin. Və yaxud quaş yoxdursa, qələmlərdən istifadə edin. Mən məsəl üçün müəyyən bir rəngi götürürəm. Bu ola bilər yaşıl rəng və yaşıl rəngdə hamısını rəngləmirəm. Məsəl üçün, bir insanın paltarını rəngləyəcəm, o birisi insanın şalvarını rəngləyə bilərəm və beləliklə rəngarəng bir yallı iştirakçılarını təsvir edə bilərəm. Amma papaqlarını çalışın, qara eləyin. İndi isə sarı rəng götürürəm. Sarı rəngi də yenə də harda istifadə eləmək istəyirsiniz, onu əvvəlcədən düşünün və eyni zamanda hamısını rəngləyin. Elə eləyək ki, rəsmimiz çox rəngli, gözəl alınsın. Sonra isə, məsəl üçün, qırmızı rəng götürürəm və qırmızı rəngdə paltar eləyirəm
Bizə bayram rəngləri lazımdır, şux rəngləri lazımdır. Ona görə gözəl rənglərdən istifadə edək. Və bəzi yerlərində qara rəng istifadə edə bilərik. Qara rəng, məsəl üçün, kəmərdə istədiyiniz vaxt istifadə edin. Papaqda dediyim kimi istifadə edə bilərik. Sifət cizgilərini çəkmək vacib olmaya da bilər. Ürəyiniz istəyirsə çəkin, ürəyiniz istəmirsə onu uzaqdan görsəndiyinə görə, yəni insan dərisi rəngdə rəngləyin və işinizi belə bitirə bilərsiniz. İstədiyiniz vaxt bir xəncər və yaxud bir qılınc da əlavə edə bilərsiniz kəmərin üzərində. Və sonuncu halay nümayəndimizi rəngləyək. İstədiyiniz vaxt qələmdən istifadə edə bilərsiniz və üz cizgilərini qələmdən çəkə bilərsiniz. Mən çalışıram ki, daha çox boyadan istifadə edim, amma yenə də bu sizin istəyinizdə ola bilər. Və son işimiz uşaqlar. Əgər istəyirsinizsə daha maraqlı çıxsın rəsminiz, bir tonqal da düzəldə bilərsiniz. Bizim artıq halayımız hazır oldu, rəngarəng halayımız hazır oldu və halayı qoyarkən arasında biz bir deməli, tonqal təsvir edə bilərik. Bunun üçün isə bizə nə lazımdır? Deməli, halayı qoyuruq qırağa, bir kağız götürürük. Məsəl üçün, bunun üçün çox kağız lazım deyil. Bir düzbucaq formasında kağız. Və bu kağızı nə edirik? Yuxarı hissəsini belə formada, vacib deyil, eyni olsun. Müxtəlif belə əyri-üyrü xəttlərlə, dişlərə oxşayan formada kəsirik. Gördüyünüz kimi necə kəsdim. Kəsəndən sonra uşaqlar, aşağı hissəsində belə kəsiklər eləyirik. Bu da bizim tonqalımız daha yaxşı durmağına kömək eləyəcək və bu aşağı hissəsini biz qəhvəyi rənglərə eləyəcəyik, bu ağacları göstərəcək. Yəni, yanan ağac budaqlarını qatdalayırıq bir tərəfə budaq hissələrini. Baxa bilərsiniz. Qatdalayırıq. İndi isə belə fırladaraq üzbəyüz belə yapışdırırıq. Amma yapışdırmamışdan qabaq biz onu rəngləsək, bu işimiz daha rahatlaşdıra bilər. Bunun üçün də yenə kartonumuzun üzərində sarı rəng götürürük. Fırçamı yaxşı-yaxşı yoram. Sarı rəng götürürəm və tonqalımızı rəngləyirəm. Hərdən sarının açığında istifadə edə bilərsiniz ki, tonqalda sarına müxtəlif tonlar olur. Və aşağı hissəsini, uşaqlar, aşağı hissəsini qəhvəyə rəngdə rəngləyirik. Gördüyünüz kimi belə rənglədim. İndi isə yapışqanla yapışdırıram. Yapışdırandan sonra aşağı hissələrini belə qatdalayıram. Tonqalım rahat dursun. Və gördüyünüz kimi tonqalımız alındı. Halayımızı da ətrafına qoyaraq belə bir bayram əhval ruhiyyəsi yaradırıq. Siz bunu istədiyiniz vaxtı hər hansı bir məktəbdə olan tədbirdə istifadə edə bilərsiniz uşaqlar. Beləliklə uşaqlar, halayımızı düzəltdik sizlə. Evdə müxtəlif rənglərdən, müxtəlif boyalardan istifadə edərək belə bir halayı düzəldə bilərsiniz. Sağ olun uşaqlar, gələn dərslərimizə qədər. Salam uşaqlar, hər birinizi xoş gördük. Biz bundan öncəki dərsdə birlikdə Scratch proqramı ilə tanış olmuşduq uşaqlar. Gəlin, bugün isə skriptlər haqqında daha geniş danışaq, amma öncə bundan öncəki dərsdə öyrəndiklərimizi gəlin yadımıza salaq.
Scratch proqramlaşdırma mühiti nədir? Scratch proqramlaşdırma mühiti biz qeyd etdik ki, müxtəlif animasiyalar, oyunlar yaratmaq üçün bir proqramlaşdırma alətidir, bir proqramdır. Bəs yaxşı, Scratch proqramlaşdırma mühitində Sprite nəyə deyilir? Sprite çizgi filmdə və oyunda iştirak edən, hansı ki biz ona proqram yazırıq, həmin o personaj adlanır Sprite. Uşaqlar, gəlin Scratch proqramının pəncərədə olan elementləri bir daha yadımıza salaq. Bizim Sprite dediyimiz, yəni oyun personajı bax bu hissədə yerləşir. Sprite-in yerləşdiyi hissə adlanır səhnə. Biz əlavə Sprite-lər əlavə etmək istəsək, aşağı hissədə Sprite əlavə et simgəsini görürük. Oradan biz əlavə Sprite-lər əlavə edə bilərik. Onun yanında isə fon əlavə etmək simgəsi var. Yəni biz bu səhnəyə əlavə fonlar əlavə edə bilərik. Həmçinin aşağı hissədə Sprite-ın parametrlər bölməsində biz Sprite-lərin siyahısını görə bilərik. Eyni zamanda Sprite-lərin ölçüsünü və yaxud da görünüb-görünmədiyini bu şəkildə parametr bölməsindən təyin edə bilirik. Bəs yaxşı, bu Sprite-ı hərəkət etdirmək üçün lazım olan proqram harada yerləşir? Həmin o proqram, yəni Scratch proqramlaşdırma mühitində bu adlanır script. Skriptimiz yerləşir, bax bu mərkəz hissədə, hansı ki burada proqram yazırıq və bu yazdığımız proqram əsasında Sprite hərəkət edir. Proqramı yazmaq üçün lazım olan əmrləri biz haradan götürürük? Bunun üçün isə bax burada əmrlər bölməsi yerləşir. Əmrlər bölməsindən biz lazım olan əmri götürürük, sürüşdürüb mərkəzə gətiririk, əmrlər bir-birinə birləşdiririk və beləliklə proqramımız hazır olur. Həmin proqram əsasında da Sprite hərəkət edir. Burada rəngbərəng bloklar görürük uşaqlar. Nə üçün bunlar fərqli rənglərdə göstərilib? Bu, hər bir rəng fərqli bir əmr blokunu göstərir. Kənar hissədə isə biz uşaqlar əmr bloklarını görürük. Hər bir əmr blokunda müəyyən bir məqsədə xidmət edən əmrlər qruplaşdırılıbdır. Gəlin uşaqlar, əvvəlki dərslərimizdə işlədiyimiz bu tapşırığı yadımıza salaq. Burada, bax bu robot, biz bu robota proqram yazırdıq. Hansı ki, yazdığımız proqram əsasında robot gördüyümüz kimi irəli addım atırdı və hər addım atdıqca bir zavod tikirdi. Bunun üçün lazım olan proqramı biz aşağıda görürük. Burada başlayanda irəli addım at və zavod tik əmrləri yerləşdirilibdir və bu əmrlər dövr blokunun içərisində yerləşdiribdir. Yəni, 5 dəfə bu eyni əmrlər təkrar olunur. Bəs yaxşı, buradakı robotu biz hərəkətə gətirdik. Bəs biz cizgi filmində olan qəhrəmanımızı, yəni Sprite-ı nə şəkildə hərəkətə gətirəcəyik? Bunun üçün lazım olan proqramı biz necə yazacaq? Qeyd etdiyimiz kimi, uşaqlar, Sprite-ların hərəkət etməsi üçün biz onlara müəyyən proqramlar yazmalıyıq. Məsələn, burada proqramları yazmaq üçün uşaqlar bizə lazım olan əmrləri biz əldə edəcəyik əmrlər palitrasından. Burada əmrlər palitrasını görürük, müxtəlif rənglərdə qruplaşdırılıbdır. Hər bir əmr blokunun öz rəngi var. Əmr gördüyümüz kimi əmrlər çox saydadır. Biz onlardan əsas bizə lazım olanlarına gəlin diqqət edək. Sarı rəngdə göstərilən hadisələr əmr blokunda proqramı işə salmaq üçün lazım olan əmrlər yerləşir. Bənövşəyi rəngdə gördüyümüz bu əmr blokunda Sprite-in görünüşünü müəyyən edən əmrlər yerləşir və sonda idarə etmə əmr blokunda isə proqram işini idarə edən əmrlər yerləşir. Gəlin həmin əmrlərə daha yaxından diqqət edək. Hadisələr əmr blokunun içərisində yerləşən iki əmri biz görürük. Yaşıl bayraq kliklənəndə əmri və Sprite kliklənəndə əmri. Nə üçündür bunlar? Biz proqramı, skripti tərtib etdikdən sonra layihənin işə düşməsini istəyirik. Bu zaman ya yaşıl bayraq kliklənəndə layihə işə düşür, ya da ki, Sprite kliklənəndə işə düşür. Biz bunlardan hansı kliklənəndə işə düşməyini istəyiriksə, bu zaman həmin əmri skriptə daxil edirik. Görünüş əmr bloku. Görünüş əmr blokunun içərisində uşaqlar bu şəkildə salam de əmrini görürük. Görün, gizlən, növbəti libas bu şəkildə əmrləri görürük. Bunlar nə üçündür? Məsələn, salam de əmri biz personajın Sprite-ın danışmağını istəyiriksə, bu zaman bu əmr blokunu skriptə daxil edirik və personajın hansı sözü deməsini istəyiriksə, həmin sözü burada qeyd edirik. Növbəti libas əmri nə üçündür? Bu əmri biz skriptə daxil etdikdə personajımızın görünüşü dəyişir. Görün və yaxud da gizlən əmrlərini daxil etdikdə personajımız görünə və yaxud da gizlənə bilər. Bu əmrlərin hər biri yerləşir görünüş əmr blokunun içərisində.
Və sonuncu olaraq idarəetmə əmri blokunun içərisində 1 saniyə gözlə əmri var. Biz haçan ki sprite-ın dayanmasını, gözləməsini istəyirik, bu zaman bax bu əmri skriptə daxil edirik. Gəlin indi isə sizinlə birlikdə bax bu pişik sprite-ını proqramlaşdıraq. Diqqətlə baxırıq, görürük ki burada pişik nə edir? Üzərinə klikləndikdə bir neçə dəfə görünüşünü dəyişir və bizə elə gəlir ki, o hərəkət edir, yəni gəzir. Gəlin pişik sprite-ının proqramını təhlil edək. Sprite klikləndikdə pişik 5 dəfə libasını dəyişməli, sonra isə hər hansı bir söz deməlidir. Uşaqlar, gəlin libaslar bölməsində pişiyin libaslarına baxaq. Gəlin biz elə bir skript yaradaq ki, onu yerinə yetirərkən pişik libaslarını dəyişsin. Uşaqlar, pişiyin libaslarını dəyişmək üçün biz növbəti libas və 1 saniyə gözlə əmrlərindən istifadə edəcəyik. Skripti hal-hazırda biz ekranda görürük. Sprite klikləndikdə libasını dəyiş və 1 saniyə gözlə. Dediyimiz kimi bunu Sprite təkrar-təkrar edir və buna görə də biz onu təkrar əmr blokunun içərisinə yerləşdirmişik. Gəlin uşaqlar, indi isə platformadakı tapşırıqlarımızı yerinə yetirək və pişiyimizi proqramlaşdıraq. Uşaqlar, platformada tapşırığa daxil olarkən ilk öncə bu tapşırıqda nə etməli olduğumuzu bilmək üçün mütləq ipucu pəncərəsindən istifadə edirik. Bu şəkildə açılır tapşırıqların siyahısı. Layihənin işə düşməsi üçün əmr əlavə edin, pişiyin danışması üçün əmr əlavə edin. Gəlin indi biz o əmrləri əlavə edək. Bunun üçün biz istifadə edirik əmrlər siyahısından. Biz istəyirik ki, bizim layihəmiz yaşıl bayraq kliklənəndə işə düşsün. Buna görə də yaşıl bayraq kliklənəndə əmrini skriptimizə daxil edirik. Daha sonra biz pişik sprite-ının danışmasını istəyirik. Buna görə də salam de əmrini skriptə daxil edirik və salam dedikdən sonra gizlənməsini istəyirik. Bu şəkildə bizim skriptimiz, proqramımız hazırdır. Bu skriptə əsasən artıq layihəmiz işə düşəcək. Gördüyümüz kimi pişik sprite-a salam dedi və gizləndi. Gəlin növbəti tapşırığımıza baxaq uşaqlar. Burada görürük ki, bizim sprite-lar səhnə ilə bir-birinə uyğun gəlmir. Biz burada nə etməliyik? Əlbəttə ki, sprite-lara uyğun bir fon əlavə etməliyik. Bunun üçün biz fon seç bölməsindən klikləyirik və açılan fonlar kitabxanasından bizə uyğun olan bir fon seçirik. Burada bizim sprite-larımız balıqlar idi. Biz yeraltı fonlar bölməsindən bu şəkildə bir fon seçirik və artıq seçdiyimiz fon gördüyümüz kimi sprite-larımıza uyğun gəlir və beləliklə tapşırığımız tamamlanır. Gəlin növbəti tapşırığımıza baxaq. Sprite kliklənəndə işə düşən skripti seçin. Skriptlərə nəzər yetirdik. Baxırıq ki, burada bu skript yaşıl bayraq kliklənəndə işə düşəcək. Bu skript isə sprite kliklənəndə işə düşəcək. Biz bu skripti tərtib etdikdə, sprite klikləndikdə o salam deyəcək, bir saniyə gözləyəcək və libasını dəyişəcək. Bu şəkildə düzgün cavabı seçirik. Tapşırıqlarımız bu qədər uşaqlar. Sonda sizə COVID pandemiyası zamanı riayət etməli olduğumuz qaydaları xatırlatmaq istəyirəm. Uşaqlar, biz mütləq maskalardan istifadə etməliyik. Eyni zamanda sosial məsafəmizi gözləməliyik. Bunlara riayət edək ki, sağlam olaq. Sağ olun, növbəti dərslərə qədər.